Obrigado. Sağ olsun Cənab Prezident, Ali Baş Komandan İlham Heydarovlu Əliyev, hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyev, var olasınız. Azadlıq Ziyabinyado küçəsində yerləşən məcburi köçkünlərin yaşadığı günlər yaxınlığına köçürüldü. Var olasınız. İnşallah Qarabağa doğru, inşallah gələni Qarabağımızda, Şuşada, Laçında, Qubatlıda, Zəngilan, Cəbrayıl, Füzuli, Ağdərə, Qocalı, Xankəndi. İnşallah bak belə insanların köçməyini arzu edirəm. Var olasınız. Sağ ol Cənab Prezident. Sağ ol. Bu insanlar necə də sevinirlər. Bak. Qəzalı binadan köçdülər. Var olasınız.